Salam hörmətli dinləyicilər. Bugünkü mövzumuz botnetlər, zombi kompüterlər haqqındadır. Bu mövzumuzda botnet anlayışı və onun xidməti imtina edilməsi hücumlarındakı rolunu izah edəcəyik. Həmçinin virusa yoluxmuş kompüterlərin özünü zombi kimi necə istifadə etdiyinə baxılacaq. Təsəvvür edin ki, dünyada sizdən xəbərsiz cihazlarınız bir kiber hücumunun iştirakçısıdır. Sizin cihazlarınız minlərlə başqa cihazla birlikdə bir bankın, hökumət saytının və ya oyun serverinin sıradan çıxmasına kömək edir. Amma siz heç nə bilmirsiniz. Bugün belə bir təhlükəli vəziyyətə səbəb olan botnet və zombi kompüterlər haqqında danışacağıq. Onlar nədir, necə yaranır və onların qarşısını necə almaq olar? Botnet nədir? Botnet, robot şəbəkəsi mənasına gəlir və virusla yoluxdurulmuş, uzaqdan idarə olunan kompüterlər toplusudur. Gəlin botnetin bir neçə xüsusiyyəti ilə tanış olaq. Hücumçu, yəni botmaster, bu kompüterləri öz məqsədləri üçün istifadə edir. Kompüter istifadəçiləri bu fəaliyyətlərdən tamamilə xəbərsiz olur. Ən çox istifadə sahələri isə bunlardır: DDoS hücumları, spam elektron poçt yayımı, parol və bank məlumatlarının oğurlanması, kriptovalyuta miningi, hansı ki qeyri-qanuni hesab olunur. Zombi kompüterlər nələrdir? Zombi kompüterlər virusla yoluxmuş və sahibinin xəbəri olmadan botnetə qoşulmuş cihazlardır. Onların xüsusiyyətləri aşağıdakılardır. Hücumçular zombi kompüterlərə əmr göndərərək onları istədikləri vaxt istifadə edə bilirlər. Zombi cihazların sayı minlərlə, hətta milyonlarla ola bilər. Bu, hücumların miqyasını və təsirini gücləndirir. Bəs botnet necə yaradılır? Gəlin bu prosesə addım-addım nəzər salaq. İlk öncə zərərli proqram, yəni malware hazırlanır. Bu malware elektron poçt əlavələrində, saxta proqramlarda, yoluxmuş veb saytlarda yerləşdirilir. İstifadəçi bilmədən bu malware cihazına yüklüyür. Kompüter artıq botmaster tərəfindən idarə olunan zombi olur. Botmaster eyni anda yüzlərlə zombiyə əmr göndərərək hücum həyata keçirir. Botnet və DDoS əlaqəsi necədir? Botnetlər DDoS hücumlarının əsas vasitəsidir. Minlərlə zombi kompüter eyni anda hədəf sistemə sorğu göndərərək onu sıradan çıxarır. Hücumun qaynaqları çox şaxəli olduğu üçün müdafiəsi çətinləşir. Bəs bütün bunlardan müdafiə yolları hansılardır? Gəlin ilk öncə fərdi səviyyədə müdafiə yollarına nəzər salaq. Antivirus proqramından istifadə və onu daim yeniləmək, Windows və digər proqram təminatlarını güncəldə saxlamaq, naməlum linklərə və əlavələrə klik etməmək, qeyri-rəsmi saytlardan proqram yükləməmək. Təşkilati səviyyədə müdafiə yolları isə bunlardır: Firewall və Intrusion Detection System, yəni IDS quraşdırmaq, botnet trafikini təhlil edən sistemləri istifadə etmək, şəbəkə trafikinin real vaxt monitorinqi və son olaraq təhlükə kəşfi, yəni threat hunting metodlarını tətbiq etmək. Nəticə: botnetlər və zombi kompüterlər müasir kiber hücumların əsas hissələrindən biridir. Onların yaratdığı təhlükə qlobal səviyyədədir. Adi məktəb saytlarından, banklardan, hökumət qurumlarına qədər öz nəticələrini göstərə bilirlər. Müdafiə üçün həm texnoloji, həm də maarifləndirici tədbirlər şərtidir. Unutmayaq, hər bir kompüter potensial zombi ola bilər.
Diqqətinizə görə təşəkkür edirəm.